Ziyankarsan al papiros. Al papiros. İnanın düz 10 ildən artıqdır ki bəsdi gəl. Gəl ziyanı say papiros. Daha səni sevməyəcəm. Sən ziyankarsan ay papiros. Düşdüm yola yol getməyə. İnanın başladı sinəm ürəyim xış xış etməyə. Dedim ay Allah bu nədir? Bu nədir yer köməyə? Dedi səbəbkar budur sənsən. Gəl ziyanı say papiros. Daha səni sevməyəcəm. Sən ziyankarsan ay papiros. Vay vay. Tüstün acıdır. Tüstün acıdır dişim qara. Səni çəkdim ağ ciyərim. Ağ ciyərim oldu parça para. Səni çəkdim ağ ciyərim. Ağ ciyərim oldu parça para. Parça para. Sən ziyankarsan insanlara. Sən ziyankarsan insanlara. Cavanlara. Qardaşlara. Bir də balaca uşaqlara. Bəsdir. Gəl ziyanı say papiros. Daha səni çəkməyəcəm. Sən ziyankarsan ay papiros. Səhiyyə Nazirliyi bildirir ki Səhiyyə Nazirliyi bildirir ki sigaret çəkmək sizin sağlamlığınıza ziyan vurur. Sağlamlığı üçün təhlükəlidir, zərərlidir. Çəkməyəcəm. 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 Sus üstü sudaklara yayılsın. Onlarda yatan zöldü çobanlarda oyansın. Çek çek kardeş çek. Çek çek aprutsun üstü sudaklara yayılsın. Onlarda yatan gemde çobanlarda oyansın. Onlarda yatan zöldü çobanlarda oyansın. Onlarda yatan zöldü çobanlarda oyansın. Çekmeyeceğim ziyankarsan. Yoksa ne icat edi gelmadan adam.